Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan keçmiş prezident Serj Sarkisyana cavab verib. Nikol Paşinyan Serj Sarkisyana ölkədəki silahların böyük hissəsinin onun prezidentlik dövründən sonra alındığı üçün nəyə görə özünü hələ də güllələməməsi barədə ritorik sual ünvanlayıb. Bu barədə Ermənistan mətbuatı yazıb. O deyir ki, əgər Ali baş komandan olsaydı, özünü güllələyərdi. Bəs Ermənistanın silahlarının 75%-nin son 2 ildə alınması özünü güllələmək üçün səbəb deyilmi? Əgər Monte Carlo kazinosunda əsgərlərdən oğurlanan milyonları uduzsaydı, özünü güllələyərdi deyə Paşinyan bildirib. Xatırlada ki, daha əvvəl Sarkisyan seçicilərlə görüş zamanı Paşinyanı 10 min insanın ölümündə günahlandırıb və onun yerində olsaydı özünü güllələyəcəyini